Salam aleykum. Hardayam hökməli qov yolunda. Bir dənə təzə, iki dənə təzə. Kupçal evlər çıxıb. İki dənə ya. Kupçaldır. Yolda nə qədər məsafədir? 20 addım. Əsas yoldan 20 addım. Qapının ağzına qədər asfaltdır. Daha 0583. Ortalıq. Nə evlərdən tanış olaq. İki dənədir bax yan yana. Qohumsuz sala bilərsiniz. Qiyməti 5000. 5000. Qiyməti 5000 ha. Endirim olundu. 5000-ə doğru, 5000 endirim oldu. Birinci 50-yə deyirdi, sonra 45-ə, indi 40-a. Baxın, həyətinə baxın. Harada qaldı? Həyətə baxın, normal həyəti var. Kürsülüdür, qoşadaşdır. Normalidir. O birisindən də bir dənə tanış olaq. Sonra içərisinə birinə baxarıq. Gəldim, baxın, normalli yerdədir, kupçalıdır. Burada kanallar hamısı var. Buranın da həyəti 10 kimi qaydadadır. Bir dəyəm içərisində tanış olaq. 45 minə çəkmişdim. Təzili satır, plate yazı var. 40 minə. Nə verəm? Heç nə. Bax, kardinal sistemli evli girdin. Sağda bir dənə zalımızdır. Ölçülər normaldır. Pəncərəsi öz həyətinə baxır. Komikətləri atılır. Kişini ala bilərsən, onu daha bir dendirim olar. Buradan da gəldim. Mətbəxtdir. Bunun pəncərəsi öz həyətinə baxır. 40 minə kupçalı. Yoldan 20 metr. Nə verədir? Hamam salon özəldir. Qapısıdır. Burada da bir dənə yataq otağıdır. Bunun pəncərəsinin qabağı boşdur. Qiymətinə görə normal qiymətdə əlaqə saxlayıq. Bir dənə burada normal yataq otağımızdır. Ölçülər normaldır. Yerinə görə dəyər qiymətdir. Sənətinə görə dəyər qiymətdir.